Bakıda intihar hadisəsi baş verib, bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Məlumata görə hadisə Nəsimi rayonu Abbas Səhət küçəsi 69 ünvanında qeydə alınıb. Belə ki, şəxsiyyəti məlum olmayan məktəbli qız yaşayış binasından özünü atıb. İlkin məlumata görə onun həmin binaya hazırlığa getdiyi bildirilir. Faqla bağlı araşdırma aparılır. Sabirabad şəhərində ümumi sahəsi 70 kvadrat metr olan bir mərtəbəli 3 otağlı köməkçi tikilinin 2 otağının yanar konstruksiyaları 50 kvadrat metr sahədə və digər otağın tavanı 20 kvadrat metr sahədə yanıb. Bu haqqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, tikilinin qalan hissəsi və yaxınlığındakı evlər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.